Azərbaycan ordusunun əks cəmləsi Ermənistan üstünə ağır başa gəlib. İki dörd gün ərzində düşmənə endirilən zərbələr nəticəsində Ermənistanın təxminən 1.2 milyard ABŞ dollarından çox qiymətli olan hərbi texnika və süursat məhv edilib. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru rəsul Qasımlı bildirib ki, Ermənistan hərbi dişlərinin maliyyə tutmağı onun dövlət büdcəsində hərbi istiqamətdə nəzərdə tutulmuş xərclərin həcminin 2 dəfə üstələyir. Eyni zamanda 3-4 gündə məhv edilən təkcə hərbi texnika və sərfsatın dəyəri Ermənistan strateji valyuta ehtiyatlarının yarısına və dövlət büdcəsinin 1/3-ünə bərabərdir. Səlqaslımı həmçinin bildirib ki, artıq Ermənistan milli valyutası dramın devalisasiyası siyasəti və ərzaq qıtlığı kimi təhdidlərlə üzbə-üzdür. Azərbaycan ordusunun uğrunda əksəmləsə Ermənistanın onsuz da yüksək olan risk dərəcəsini bir qədər də artırır və ölkədə valyuta axını üstə sürətləndirir. İndi bu ölkəyə sərmayə qoymaq və borc vermək daha da təhlükəli olmuşdur. Proseslərin belə davamı Ermənistanda yoxsulluqların sayının daha kəskin artmasına səbəb olacaqdır. Beləliklə düşmən ölkəni əvvəzdə iqtisadi, sonra isə həm də sosial və siyasi böhran gözləyir.